Hallar güller bir-birinden öymeli. Telli sazı çalana bak, çalana. Hayandayım hiç özüm de bilmirəm, məni məndən alana bak, alana. Saz yaşayır zillər bəmlər içində. Ötən çağlar, gələn dəmlər içində. Bir aləmdir bu aləmlər içində. Bizdən sonra qalana bak, qalana. Görən fikri harda nədə qalıbdır? Hansı xaldan canda zədə qalıbdır? Dirsək dizdə, əl çənədə qalıbdır. Xəyallara dalana bak, dalana. Dağ yeriyir, qaya uçur, daş düşür. Əsli yanır, gözdən qəlbə yaş düşür. Ərzurumun gədiyinə qış düşür, lələ köçür, talana bak, talana. Əsrlərin yanğısı var adında. Hamıdan çox kərəm qalıb yadında. Ay Zəlim xan, külə dönsəm odunda. Deməsinlər, yalana bak, yalana. Xallar güllər bir-birindən öyməli. Kendi sazı çalana bak, çalana. Lider kanalı bizə doğma kanaldır. Peşəkarları olduq cəfə aldı. Mənim namı qadaşıma da halaldı. Yaxşı sənətkarı sevir xalqımız. Yaxşı sənətkarı sevir xalqımız. Yaxşı sənətkarı sevir xalqımız. Sadı kamanı tarı sevir xalqımız. Zure xanımın nəfəsi də gözəldir. Sənətinə olan həvəsi də gözəldir. Özü də gözəldir, həm səsi də gözəldir. Nazlı şux nigarı sevir xalqımız. Nazlı şux nigarı sevir xalqımız. Yaxşı sənətkarı sevir xalqımız. Sazı kamanı tarı sevir xalqımız. Bizim namı qadaşımıza haladır. Yaxşı sənətkarı sevir xalqımız. Yaxşı sənətkarı sevir xalqımız. Yerə geldi yaz ayları, bülbül gülen sözün demeye, sevirem sözün demeye. Dolap dile naz eyleyir, dolap dile naz eyleyir. Dolap dile naz eyleyir, dolap dile naz eyleyir. Mest eliyir bakşı piyaleler tek. Deliyir baxışı piyaleler tək. Söz axır şəninə şəlaleler tək. Söz axır şəninə şəlaleler tək. Lalə xanım gözəldir laleler tək. Lalə xanım gözəldir laleler tək. Gözləri xumar sevir xalqımız. Gözləri xumar sevir xalqımız. Yaxşı sənətkar sevir xalqımız. Sazı kamanı tarı sevir xalqımız. Yaxşı sənətkar sevir xalqımız. Sazı kamanı tarı sevir xalqımız. Müzik
üçün her şeyden özel şehirler, benim üçün her şeyden özel şehirler, mesnevi bayatı gazel şehirler, mesnevi bayatı gazel şehirler, Aslan Beyli dedi güzel şehirler, Aslan Beyli dedi güzel şehirler, çündür eşar sevir halkımız, çündür eşar sevir halkımız, saz kemanı tar sevir halkımız, yaxşı sənətkar sevir halkımız, yaxşı sənətkar sevir halkımız. Yanında mı bir getirmişsen vətənə istedad kişi, vətən üçün bir yararlı övlad kişi, harda vardı axı belə övlad kişi, müəlliminəm də atom Fərhad kişi, həm müəlliməm ustadım Fərhad kişi, ondan yadigarı sevir xalqımız, ondan yadigarı sevir xalqımız, sadı kamanı tar sevir xalqımız, yaxşı sənətkar sevir xalqımız, yaxşı sənətkar sevir xalqımız. Nizami mənimlə də kəlamımız, ona da böyükdür bizim inamımız, Nizami mənimə də var salamımız, ona da böyükdür bizim inamımız, aşıq sənəti bədiyəmiz muğamımız, aşıq sənəti bədiyəmiz muğamımız, xan əmi Cavvar sevir xalqımız, xan əmini Cavvar sevir xalqımız, yaxşı sənətkar sevir xalqımız, sadı kamanı tar sevir xalqımız. Yatımızın şairliyindeyim, lerindeyim, cevahirliyindeyim, ben de yazıçılar birliyindeyim, sedrimiz anar sevir halkımız, sedrimiz anar sevir halkımız, yaxşı sənətkar sevir halkımız, sadı kemanı tar sevir halkımız, yaxşı sənətkar sevir halkımız. Şəhərlərimize, bax kəndlərimize, şəhərlərimize, alqış yaradan rəhbərlərimize, alqış yaradan rəhbərlərimize, dəstəkdir milli dəyərlərimize, dəstəkdir milli dəyərlərimize, onun üçün iqtidar sevir xalqımız, onun üçün iqtidar sevir xalqımız, sadı
olsun Azərbaycan xalqına. Eşk olsun, bəli, Azərbaycan xalqına, eşk olsun tamaşaçılarımıza ki, bizləri izləyirlər. Təbii ki, saatlar 22:00-dırsa, Köklə Sazı müsabiqəsi efirdədir alqışlarınızla. Təşəkkürlər qonaqlarımıza, münsiflərimizə birazdan təqdimatlarını edəcəm. Təbii ki, Bomponin baş sponsorluğu ilə bizləri izləyirsiniz. Mən ilk olaraq bura dəvət edəcəm. Layihəmizin rəhbəri Namiq, xoş gördüyüm əlim sizi. Layihəmizin doğrudan da bu ərsiyə gəlməsində, sizləri bax belə başımıza toplamasında, canlı efir, təşəkkürlər lider kanalının rəhbərliyinə, bütün kollektivinə, təşəkkürlər Namiqə. Namiq, çox sağ ol ki, bax bizlərlə bərabərsən, bu uşaqlarla bərabərsən. Aşıq Namiq Fərhadoğlu, xoş gördük. Çox sağ ol. Gözəlləri gözəli, gözəl aparıcımız Layihə xanım. Sizləri salamlayıram və hörmətli müsiflərimizi salamlayıram və buradakı tamaşaçıları salamlayıram və dünyanın izlədiyi lider kanalını salamlayıram və buradakı bütün o peşəkar Namiq mənə deyəndə 1001 burada şərait yaradırsınız. Hər birinizi salamlayıram və təbii ki lider kanalın rəhbəri sağ olsun. Onu həmişə deyirik və demək borcumuzdur. Və bizim əziz dostumuz Lamiyə xanımı salamlayıram. Buradakı iştirakçıların hər birinə uğurlar arz edirəm və yeri gəlmişkən deyək ki, burada 3 nəfərdən bildiyiniz kimi bir nəfər qalan hansı ki kimsə bunların içindən seçilsə, bu finala birbaşa vəsiqə alır. Və iştirakçıların içində 4 nəfər qalıb da, səhv eləmirəmsə. Bəli, 4 nəfər qalıb. 4 nəfərdən də biri, Layihə xanım, 4 nəfərdən də biri ən çox kimə hassa səs gələcək, birbaşa onu biz finalda görəcəyik. Kimə çox səs gəlsə, veriliş boyu kim səs çox toplasa tamaşaçılarımızın nəzərinə birbaşa finala vəsiqə qazanır. Və yeri gəlmişkən biz Köklə Sazı 6-ya artıq start vermişik və Köklə Sazı 6-dan da bizim bugünkü iştirakçılarımız var. Onlara da şərait yaradacağıq. İnşallah və əziz saz sevənlər, söz sevənlər, istedadlı gənclər siz də buyurun. Efirdə gördüyünüz həmin nömrə ilə şəxsən mənim özümlə əlaqə saxlayın. Sizə də bax belə bir şərait yaradaq. Siz də öz belə deyək, istedadınızı Azərbaycan xalqına göstərin. Deyək, qalxıb şəhər könlü, meyli kəndədir. Xəyalım yaylaqda, göy çəməndədir. Özüm göyçədə yox, özüm dağlarda yox, özüm göyçədə yox, göy çəməndədir. Hər yanı gəzməyə ömrüm də çatmaz. Yaxşı ki, sən varsan, ay sədəflə saz. Eşq olsun saza sözə qiymət verən insanlara və sizlərə mən əyləşdim münsif kürsündə verişimizi asıl edəm. Təşəkkürlər, ustad oğlu. Aşıq Namiq Fərhadoğlu, minnətdarıq, çox sağ ol dəyərli sözlərinə görə, minnətdarıq. Bəli, təşəkkürlərim var Bomponiyə təbii ki, baş sponsorumuz. Eləcə də studiyamızı hər həftə bax belə gözəl xalçaları ilə bəziyən Azərilmənin rəhbərliyinə təşəkkürümüzü bildiririk. Və hər həftə məhz bizdən, bizim verilişdən yazan yenilik az saytı. Çox sağ olsunlar. Bəli, Namiq müəllimin sözünə qüvvət. 5 bitər. Bitməz. İnşallah Köklə Sazı 6 müsabiqəsi başlayacaq və biz hər bir istedadlı gəncimizi məhz gözləyirik. Birbaşa Namiq müəllimin özü ilə əlaqə saxlayırsınız 057-33-33-43 nömrələri ilə. Və hal-hazırda Doğma kanalımızda reklamlar. Qorxud yadigarı, sazın sehrinə qoşul. Aşıq Namiq Fərhadoğlu Köklə Sazı televiziya yarışmasının növbəti mövsümünə istedadına güvənən saz ifaçıları və aşıqları dəvət edir. Kökü dəlillərə yol açmış, gələcəyə mirasdır. Kimi sazı yaraşıq bilir, divardan asar, kimi meydana gəlib, köksünə basar. Kökümüzə bağlı yarışmaya qatıl. Əsas odur ki, sazın saz olsun. Kökdən gəl. Köklən gəl. Liderə gəl. Köklə sazı. Əlaqə nömrəsi 050-733-33-43. Reklamlardan sonra verilişimiz davam edir, əziz tamaşaçılar. Mən münsiflərimizi salamlayıram. Axşamınız xeyir olsun. Və ilk olaraq hələ layihəmizin rəhbəri Aşıq Namiq Fərhadoğlu. Axşamınız xeyir olsun. Amma sözünüz də var idi, hə? Mən bilirəm ki, lider kanalı o qədər baxılandır və ümumiyyətcə Köklə Sazı yarışması hər bir kəsin ailəsinlə, milyonların izlədiyi bir verilişdir. Bunu tam əminliklə deyərəm. Reklam arası ilə sənəsi dostlarımız deyirik, Təbrizdən, qardaş İrandan, Türkiyədən, Rusiyanın bir çox yerlərindən, Azərbaycanımızın hər bir yerindən, hər kəs zəhvuru deyir, adımı çəkin, təbii ki, biz ad çəksək, burada veriliş demək olar ki, bir sənəsi dostlarımız bir neçəsi baxırlar. Hansı ki, veriliş qutarandan sonra mən verilişdən çıxandı Layihə xanım, tam əminliklə deyərəm.
700-800 zəh gəlir. Nə bilim, sosial şəbəkələrdə, Instagramda, Facebookda. O dostlarımızın hər birinə dərin təşəkkürümüzü bildirirəm ki, təbii ki, bu veriliş sevilən bir verilişdir. Olan hər birinə min kərə təşəkkürümü bildirirəm. Var olsunlar. Bəli, bütün həm yerlərimizi salamlayırıq. İzləməyə bizi davam edin. Bugün çox maraqlı bir veriliş olacaq. Çünki qarşıda final gəlir. Və Aşıq İlham, xoş gördük sizləri. Bugün musiqili qonağımız var, gözəl xanımımız Mənzurə Musayeva. Namiq Məna, xoş gördük sizləri. Yazıçılar Birliyinin üzvü, bədihəçi, şair Namiq Məna. Çoxdan da sizi görmürdük, şad olduq bu həftə də görməyimizə. Və eləcə də bugün bizlərlə bərabər Nizami Kərimov. Müəllim, Nizami müəllim, xoş gördük sizləri də. Birazdan təbii ki, ifalardan sonra sizə də söz veriləcək, öz fikirlərinizi bildirəcəksiniz. Firqət ansamblını salamlayıram, bizlərlə hər həftə bərabərdilər. Sadiq dostlarımız, çox sağ olun. Və 050-345-47-37 nömrələri ilə əlaqə saxlaya bilərsiniz. Firqət ansamblını əgər öz toylarınızda görmək istəyirsinizsə. Eləcə də birazdan səs faizlərinizi səs faizlərini nəzərinizə çatdıracam iştirakçılarımızın və bugün 3 həmişəki kimi olduğu kimi dueldə iştirak edəcəklər və kim bugün qalib gəlsə inşallah siz finala vəsiqə qazanırsınız tamaşaçılarımızın nəzərinə. Götürün telefonları əlinizə qəşəng-qəşəng Azercell abonentləri səs verin çünki bu 3 iştirakçıdan əlavə 4 iştirakçımız qalıb və o 4 iştirakçıdan ən çox bugün səs toplayan iştirakçımız gələn həftəyə duelsiz, falansız birbaşa vəsiqə qazanır. İkram Qarabağlı iştirakçı nömrəsi 2, iştirakçı nömrəsi 3 olan Nicat Kəlbəcərli, iştirakçı nömrəsi 8 olan Əli Siyəzənli və iştirakçı nömrəsi 14 olan Mehman Kürdəmirli. Səslərinizi gözləyirik, səs verin ki, qalib edəsiniz. Və hal-hazırda mübarizədə iştirak edən iştirakçılarımız isə Tural Tovuzlu, Kemal Abdullayev və Zakir Qazaxlıdır ki, onlar da təbii ki, hansı qalib gəlsə, üçündən biri birbaşa finala vəsiqə qazanacaq. Bəli, əziz tamaşaçılarımız, hal-hazırda səs faizlərini nəzərinizə çatdırıram. Buyursun bizim hörmətli rejissorumuz Zabir. Beləliklə, aha, həftə ərzində gələn səslər. Tural Tovuzlu 10%. Aha, Kemal Abdullayev 55%. Və Zakir Qazaxlı 35% səslə belə deyək ki, öndədirlər. Kemal Abdullayev və Zakir Qazaxlı. Aha, mən bəli, təklif edirəm ki, hal-hazırda rejissorumuz da söylədi, ən çox səs faizi olan Kemal Abdullayevdir və ilk çıxış elə Kemal Abdullayevdən gələcək alqışlarınızla. Kemal, sənə uğurlar arzu edirəm, buyur. Buyur, tamaşaçılarını salamla. Çox sağ olun, Ləhra xanım. Axşamınız xeyr olsun, mən də hər birinizi salamlayıram. Dəyərli dinləyicilərimizi, Namiq müəllim başda olmaqla söz təşəkkürümü bildirirəm. Bu layihə bizim üçün yaradmışsınız, biz gənclər üçün. Çox sağ olun. Namiq mənanı salamlayıram. Mənzurə xanımı, İlham müəllimi və ustadım olan Nizami müəllim Kərimovə təşəkkürümü bildirirəm. Çox sağ olun. Və Azərbaycan xalqının səs gözləyirəm. Təşəkkürlər, təşəkkürlər. Buyur, sənə uğurlar arz edirik. Bütün Azərbaycan xalqından səs istədi Kemal Abdullayev. Biz də siz tamaşaçılardan səs istəyirik. Saz aləmində o kişinin öz dəstə xətti var. Həsən Ağa müəllim reklam arası zəh vurmuşdu. Çox böyük sənətkarımızdır. O inşallah gələn həftələrdə onu müsif küsünə görəcək. Bütün alətlərin birisiniz də mahir ifaçısıdır və gözəl sənətkarımızdır. Əməklər mədəniyyətçisidir. O da salamını satdırır. Bu da Aşıq Qurbanın nəvəsi. Salamlayırıq o gözəl sənətkarımızı. Salamlayırıq inşallah gələn həftələrdə müsif küsündə görərik inşallah. Buyurun. Thank you.
İştirakçı nömrəsi 5 olan Kemal Abdullayev. Necə gözəl ifa, rahat ifa. Əhsən, əhsən, əhsən. Çox sağ ol Kemal. Uğurlar arzu edirik və növbəti iştirakçımız, iştirakçı nömrəsi 10 olan Zakir Qazaxlı. Hal-hazırda 35% səslə belə deyək də öndəsən Tural Tovuzludan. Buyur. Mənə axşamınız xeyir olsun deyirəm. Gözəl, dəyərli müsiflə heyətini salamlayıram. Namık mənimə deyərdim, təşəkkürümü bildirirəm ki, bizlərə belə şərait yaradı. Ona görə sizlərə dərin minnətdarım bildirirəm. Sizlərin bütün hər birinizi salamlayıram, deyirəm. Ustazımı salamlayıram. İnşallah sizlər üçün ustazımla bir dənə mahnif eləyəcək. Buyur, buyur, uğurlar arzu edirik. Bəli, bu şərait yalnız və yalnız siz gənclər üçün yaradılıb. Siz də istifadə edin bundan. Birincilik əldə edin, gözəl ifalar edin. Buyurun. Thank you.
Lap cuşa gətirdiz İlham müəllim. Zakiri, təşəkkürlər Zakir Qazaqlı. Səsinə qüvvət də əlaydı, gözəl. 35% səsi var hal-hazırda. Və üçüncü iştirakçımız isə, iştirakçı nömrəsi 1 olan Tural Tovuzlu. Bax, siz də öz məharətinizi belə gözəl göstərmək istəyirsinizsə, istedadınız varsa, sazlısınızsa, sözlüsünüzsə, Köklə Sazı 6 müsabiqəsində mütləq iştirak edin. Siz də özünüzü bax burada canlı-canlı göstərin. Davam edirik. Tural, sənin çıxışından öncə mən səs faizlərini istəyəcəm. Zabir, buyur, səs faizlərini söylə. Aha. Bəli, artıq ekranlardan da görürsünüz. Kemal Abdullayevın səs faizi artıb 50% səslə. Zakir Qazaqlıda da irəliləyiş var 41% səslə, amma təəssüflər olsun ki, Tural, hal-hazırda 9% səslə gerdəsən, ola bilsin ki, tamaşaçılar sənin çıxışını gözləyir, artıq 2 iştirakçımız çıxış edib, mübarizə, gərgin mübarizə gedir, çox azdır. Və bəli, 4 iştirakçımız arasında da gərgin mübarizə gedir. Kim finala vəsiqə qazanacaq? Aha, İkram Qarabağlı və Nicat Kəlbəcərli arasında dəhşət gərgin bir mübarizə gedir. Görək kim birinci olacaq və finala vəsiqə qazanacaq. Tural, buyur, sənə uğurlar arzu edirik. Tamaşaçılarımızı salamla, səsdə. Salam, axşamınız xeyir. Hörmətli münsiflər heyətini salamlayıram. Bu proqramda çıxışıma şərait yaratdığına görə Aşıq Namiqə və Lider televiziyasına öz minnətdarımı bildirirəm və təhsil aldığım 276 saylı orta məktəbin direktoru Bəhram müəllim başda olmaqla və sinif rəhbərim İradə müəllim və bütün müəllimlərimi salamlayıram. Tovuzun Çeşməli kəndindən səs gözləyirəm. Tovuzun Çataq kəndindən səs gözləyirəm. Gədəbəy kəndindən səs gözləyirəm. Azərbaycan xalqından səs gözləyirəm. Gədəbəy rayonundan, eləcə də Gədəbəyin bütün kəndlərindən səs gözləyir Tural. Buyur Tural, həyəcanlıdır. Buyur. Thank you.
Bravo. Bravo, teşekkürler. Tural Tovuzlum. Minnettarıq, buyur yerine al. Ve Lale Hanım, bunların, üzr istəyirəm. Müəllimi Zamiq müəllim buradadır. Zamiq müəllim də salamlayıram. Bir xahiş edirəm bir kameramanlarımız da bir Zamiq müəllimi də göstərsin. Çünki onların müsifləri buradadır. O Zamiq müəllimi də bir göstərək. Zamiq müəllim, çox sağ olun ki, sözün əsl mənasında gözəl bunları yetişdirmişsiniz. Əhsən sizə. Valla bayaqdan fikir verirəm. Zamiq müəllim Turaldan da çox həyəcanlıdır. Bayaqdan baxır, dinləyir. Uğurlar arzu edirik və səs gözləyirik tamaşaçılardan. Ötən həftənin lideri nəhayət ki 4 həftə liderlikdən sonra İkram Qarabağlıdan sonra iştirakçı nömrəsi 8 olan Əli Siyəzənli oldu. Əlini alqışlayaq. Əli, buyur sən də çıxışını et. Sənə də uğurlar arzu edirik. Və bugün hətta Köklə Sazı 6 iştirakçısı var ki, buradadır. Birazdan onu da çıxışını izləyəcək. Buyur. Nömrəsi 8 olan Əli Siyəzənli, hansı ki keçən həftə lider oldu və bugün
Lala xanım, yaman sevinirdin ha. Maşallah, yaxşı efirdirdin. Yerimdir de, tərəfkeşlik eləyirəm, ne olacaq ki? Maşallah olsun, bax bizim, mən həmişə deyirəm, ölkəmizin vitsi prezidenti, Heydərli Fondunun prezidenti Mehriban xanım çox sağ olsun ki, bax bizim ölkə başçımızın aşıq sənətinə, muğam sənətinə diqqətindən, qayğısından sonra bax bizim görsə Siyəzəndən belə profesional saz ifəsləri var. Bütün hər bir yerdən, Azərbaycanımızın hər bir yerindən bu ölkə başçısının saza olan, sözə olan qayğısından dəyər gəlir. İncə sənətimiz satıldan da var. Bəli, incə sənətimizə olan diqqətdə Allah var eləsin. Yaşasın Azərbaycan aşıq sənəti. Yaşasın. Yaşasın. Bəli, Namiq müəllim, bizim hətta İrandan izləyən bəli, dostlarımız da var ki, hal-hazırda da izləyirlər və bugün İranın Ərdəbilindən də qonağımız var birazdan. Sən də ifanı eşidəcək və hal-hazırda mən köklə sazı, 5-dən sonra inşallah köklə sazı 6 başlayacaq və artıq bizim iştirakçılarımız var, artıq zənglərimiz çoxdur və iştirakçıların biri də bugün buradadır, Xəyal Yasinoğlu. Onun bugün ifasını dinləyəcəyik, artıq dözməyib gəldi. Xəyal dözmədi, 6-nı dözmədi ki, mən 5-də də iştirak etmək istəyirəm, ifamı göstərmək istəyirəm, baxın. Qədər gözəl ifə elədi ki, simin birini də qırdı. Sim də qırıldı, tab gətirmədi. Onu da qeyd edim ki, Xəyal Yasinoğlu Nizami müəllimin tələbəsidir. Eşq olsun, müəllim. Eşq olsun, təşəkkürlər. Xəyal artıq çağırır altıları ki, gəl nə meydana. Bax, mənlə kim bacaracaq? Xəyal, çox sağ ol. Bəli, səs faizini istəyirəm sizdən. Aha, dəyişikliklər var. Mübarizə aparan iştirakçılarımız arasında Tural Tovuzlu, vay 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 vay, 4%. Kemal Abdullayev 52%. Zakir Qazaqlı 44% səslə öndədilər. Final uğrunda mübarizə aparan iştirakçılar arasında isə çox az
Aha, yine de İkram ve Nicat arasında mübarizə gedir, ama çok az, çok az fark var deyərdim, çok az. 1-2 faiz farkınız var. Görək sonda kim finala vəsiqə kazanacak. Uğurlar arzu edirik. Ve hal-hazırda mən bura dəvət edəcəm. Doğrudan da mənə də maraqlıdır onun ifası burada. Gəlin İrandan gələn qonağımızı alqışlayaq, salamlayaq. Xoş gəlmisən. Sən bilirəm ki, ürək sözündə var. Bu şəraiti yaradacağım sənə. Çox sağ olun ki, belə bizi dəvət edib, çağırıyorsunuz, belə gəliyor bura. Namiş müəllim çox sağ olsun, Lider TV-nin rəhbərliyi çox sağ olsun. Ərdəbilə salamlar buradan, İrana salamlar, çox sağ olun. Mehran, xoş gəlmisən. Mehran Əzizpur, uğurlar arz edirik sənə. Düzdür, sən belə deyək, iştirakçı olmasan da, amma bugün sən bütün Azərbaycan, bura Azərbaycandır və Azərbaycan xalqının qarşısında hal-hazırda iştirak edəcəksən. Eşk olsun. Sən hal-hazırda Cənubi Azərbaycanı təmsil edirsən. Uğurlar. Buyur.
əziz, pur, yenicə qoşulmuş tamaşaçılarımız ola bilər. Mehran İrandan gəlib, Ərdəbil şəhərindən gəlib, bax belə gözəl çıxış etdi. Çox sağ ol, çox sağ ol. Münsiflər, çox qısa ümumi fikirlərinizi istəyirik. Təbii ki, iştirakçılarımız barəsində. Valla Kamal sözün əsli mənasında çox gözəl, həmişə olduğu kimi öz qeyradi peşəkar ifasını göstərdi. Zakir də məşallah, çox gözəl ifirlədi. Hər üçünə də məşallah. Turalla da Jalə balamız bir yerdə bir maraqlı bir düet və Əli Siyəzənli də çox gözəl. Hər birinə uğur arzu edirəm. Vaxt az olduğu üçün qısa danışıram. Təşəkkürlər. İlham əlim buyurun. Mən də doğrudan da çox gözəl seçim idi bu gün. Hər üçünə çox gözəl ifa elədilər. Hər üçünə də uğurlar arzulayıram. İnşallah bundan gələcəyim böyük sənətkarlardır. Uğurlar olsun sizə. Təşəkkürlər. Mənzirə xan buyurun. Mən də uğurlar arzulayıram. Gözəl ifa elədilər. Biraz da bundan maraqlı olsunlar gələn dəfə. İnşallah, çox sağ olun. Hər vaxtınız xeyir olsun. Mən də öz ciddiliyinə daima seçilən, peşəkar komandası ilə seçilən və eyni zamanda istedadlı insanların üzünə qafa açan Lider Televiziyasının bütün əməkdaşlarının rəhbəriyyəti başda olmaqla, alqışlarla hamısına dərin təşəkkürümü, minnətdarımı bildirirəm. Və Adaşa dərin təşəkkürümü, minnətdarlığımı bildirirəm. Doğrudan da bu gün zövq aldıq. Sözün əsl mənasında həqiqətən də zövq aldıq. Bir-birindən seçilmədilər. O qədər gözəl ifalar elədilər. Bu layihənin ərsəyə gəlməsini lap ibtidadan yadıma düşür. Lamiyə xanımı da salamlayıram. Onun da gözəl tövsiyələri, onun da böyük zəhməti var bu layihənin üzərində. Və eyni zamanda Lalə xanım sizin. Mən iştirakçıların hamısına baxdım. Çox gözəl. Bilirdim ki, kim kimin tələbəsidir. Yəni, ustadları burada əyləşib, əhsən ustadlarını. Xəyala çatanda istədim ki, soruşam ki, xəyal, sən kimin müəllimisən? Sonra Nizami müəllim dedi ki, mənim tələbəmdir. Yəni, xəyal o qədər mükəmməl ifa elədi ki, artıq mən ona müəllim demək istədim. Əli də ki, heç də əhsən oldu. Yəni, bir-birindən seçilmədi. Hamısı o qədər bəli, gözəl ifa elədilər. Bəli. Əli Siyəzənli də, o bir iştirakçılar da, eyni zamanda İrandan gələn qonağımız da əhsən olsun. Bugün həqiqətən də, adaş, səni halaldır. Sən doğrudan da böyük zəhmət çəkirsən. Zövq aldı. Şəxsən mən sözün gözəlliyi xatirinə demirəm. Həqiqətən də ruhum dincəldi. Çox sağ olun. Ona görə Lider Televiziyasında bir daha dərin təşəkkür, minnətdarlıq və eyni zamanda Namiq Fərhadoğlu. Namiq Məna, təşəkkürlər. Nizami müəllim, buyurun. Valla mənim də heç birinə bir iradım yoxdur. Bir-birindən çox gözəl ifa elədilər. Allah canları var eləsin. Namiq müəllim də haqqında adaşı dedi də nə lazımdır. Ehtiyac yox. Bir dənə də mən adaşdan bayaq vurğuladım ki, İrandan baxırlar. Türkiyədən də izləyirlər bu verilişi. Lalə xanım, həqiqətən belədir. Yəni, Özcan əfəndimlə Aygün xanım izləyib, saat mənə mesaj yazmışdılar bayaqları. Mən anonslar gedəndə. Onlar da öz təşəkkürlərini bildirdilər ki, doğrudan da zövq alırlar. Həqiqətən də mənə də gələn zənglərin, mesajların sayı hesabı yoxdur. Bu həqiqətən belədir. Buna görə bütün zəhməti keçən insanlara halal olsun. Əhsən olsun. Təşəkkürlər. Hə, bugün bir ekskluziv ifa olacaq. Ekskluziv ip olacaq. İlk olaraq Lider kanalında məhz Köklə sazı verilişində özdə ekskluziv ifa gələcək Aşıq Namiq Fərhadoğlu. Haçan gələcək? Haçan gələcək? Bəli, ikinci mübarizədən sonra. Hal-hazırda səs faizlərini istəyirik. Ardınca ikinci mübarizəmiz olacaq. Amma çox rica edirəm. Qısa. Və sonra ekskluziv ifamız Namiq müəllimlə gələcək, səslənəcək. Buyurun. Aha, Tural Tovuzlu 7%, Kemal Abdullayev 51%, Zakir Qazaqlı 42% səslə mübarizə aparırlar. Final uğrunda mübarizə aparanlar isə Nicat və İkram Qarabağlıdır. Bəli, ikinci mübarizəmiz başladı. Birazdan biz səslərə stop deyəcəyik. Əziz tamaşaçılarımız, aktiv olun. Çox az qalıb, çünki bugün kim qalib gələrsə, birbaşa finala vəsiqə qazanır. Sonra demin ki, gec oldu. Və ona görə sizlərdən dəstək istəyirik, səs istəyirik. Buyurun, bəyəndiniz iştirakçıya mütləq səs verin. Buyur. Thank you.
Zakir Qazaqlı, buyur. Qısa bir ifa gəlsin səndən də verilişimizin sonuna. Çox az qalıb. Birazdan stop deyəcəyik səslərə. Buyur Zakir Qazaqlı. Hal-hazırda 42% səsi var. Buyur. Teşekkürler Zakir Qazaqlı, minnettarıq ve dərhal Kemal Abdullayev öz yerini alsın. Bəli, Turalın da ifasını son olarak bugünə eşidək. Çok kısa Tural, rica edirəm. Buyur. Çok sağ ol. Mənim bir təbrikim var. Bugün benim dayım oğlu Vüqarın ad günüdür. Həm dayım oğludur, həm bibim oğludur. Bugün ad günüdür. Ürəkdən təbrik edirəm. Ad günün mübarək olsun. Ay Vüqar, səni çox istəyirəm. Allah səni qorusun. Toyunu görə inşallah. Və bugün hətta Muradın ad günüdür. Murad, eşidir Murad mənə Zabir? Aha, bugün lider televiziyasının əməkdaşı Muradın da ad gündür. Hər zaman Muradlarına çatasan inşallah, xoşbəxt olasan. Bütün kollektiv adından təbrik edirik Murad səni. Ad günün mübarək olsun, bu əziz günün mübarək olsun. Və çox az vaxtımız qalıb, siz tamaşaçılardan səs gözləyirik. Buyurun, səslərinizi mütləq bəyəndiyiniz iştirakçıya yönləndirin, verin. Biz səslərə stop deyirik və məcburiyyətindəyiz stop deməyə. Gələrimiz hazırdır. Beləliklə, aha, diqqət, diqqət. Birbaşa finala vəsiqə qazanan oldu Nicat Kəlbəcərli. Alqışlayırıq Nicat, səni təbrik edirəm.
Düeldə isə qalibimiz, gəlin qalibimizi söyləyək. Bəli, səs faizi 56 olan Kemal Abdullayev. Təbrik edirik Kemal, səs səni.